Salam dəyərli izləyicilərimiz. O zəng vurursa, əlim yandı ev olanda Aksana xanım bizə müraciət edərsiniz. Birbaşa gəlmişəm əlim yandı evin çəkilişinə. Evimiz 145 min manatdan 129 min manata endirim olunub. Əmlak sahibi qeyd etdi ki, real alıcı olsa biraz da endirim olacaq. Masazır qəsəbəsində girişə çox yaxın bir məsafədə yerləşir. 2 sot torpaq sahəsində inşa edilibdir. 2 mərtəbəli 5 otaqlıdır. İdeal təmirlidir. Sənəd paket kupçadır. Həyətdə 3-4 avtomobil də rahatlıqla yerləşir. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Qazı, suyu, işığı daimi. Evin fundamenti beton karkas, mərtəbə arası monolit beton, cütdaşla inşa edilib, yerdən hündür kürsülüdür. Buyurub ətraflı tanış olaq. Çox gözəl xarici görünüşü var evin. Həyətində bisetkası var. Evin yan tərəfinə keçidi mümkündür. Zirzəmidən də istifadə etmək mümkündür. Birinci mərtəbənin dəhlizi birinci mərtəbədə yerləşir. Qonaq otağı, mətbəx, yataq otağı, sanitar qovşağı. Qonaq otağı, geniş qonaq otağı var. Qonaq otağı və mətbəx studiya şəklindədir. Mətbəxin döşəməsi istipoldur. İstəyən insan zövqə uyğun olaraq şüşə ara kəsməklə də aranı kəsə bilər. Birinci mərtəbədə yerləşən yataq otağı evimizin tikintisinə, təmirinə həqiqətən də söz ola bilməz. Və birinci mərtəbədə yerləşən sanitar qovşağı döşəməsi istipoldan ibarətdir. İkinci mərtəbənin dəhlizi, ikinci mərtəbədə 3 yataq otağı, sanitar qovşağı və eyvanı yerləşir. Yataq otaqları da geniş ölçüdə, çox zövqlə təmir olunub. Çox gözəl bir evdə, əl yandı satılır. 145 min manatdan 129 min manata endirim olunub. Torpağında kupçası var, evində kupçası var, paket kupça tam hazır, köç yaşa bir evdir. Və sonuncu yataq otağı. İkinci mərtəbənin sanitar qovşağı.